Gəncə şəhər Məhsəti Gəncəvi Müzeyində Gəncə Musiqi Kollecinin və Gəncə Dövlət Universitetinin tələbələrinin musiqi ifa etdikləri Gənc İstedadlar adlı konsert proqramı təşkil olunub. Heydər Əliyev Park kompleksində yerləşən amfiteatrda keçirilən konsert proqramında Rusiya Xalq Çalğı Alətləri Milli Akademik Orkestrinin Gənc Solistlər Ansamblı, Tacikistan Cümhuriyyətinin məşhur Bazmoro Rəqs Ansamblı, Belarus Cümhuriyyətinin Əməkdar Kollektivi, Belarus Dövlət Filarmoniyasının Kupalinka Folklor Qrupu, Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasının Kamera Orkestri, eləcə də Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı, Cümhuriyyətimizin paytaxtı Bakı şəhərindən gələn tanımış incəsənət ustaları, Azərbaycanın xalq artisti Azər Zeynalov, əməkdar artistlər Abbas Bağırov, Nərgiz Kərimova, Gülüstan Əliyeva və digərləri çıxış ediblər. Sonda şəhər valisi Elmar Vəliyev festival iştirakçılarına sertifikatlar təqdim edib.